İranda ki səfərliyimizə silahlı hücum bütövlüyü də Azərbaycan xalqının hiddətinə səbəb olan bir hadisədir. Bu birmənal olaraq terror aktıdır və bu terror aktını qətiyyətlə qınayırıq. Allahdan şəhid olunmuş igidimiz e, Orxan Əskərov üçün rəhmət diləyirik, yaralılarımıza şəfa diləyirik. Bu hadisənin məsuliyyəti şübhəsiz ki e, İran dövlətinin boynundadır. Ona görə ki beynalxalq Konvensiyalara əsasən, həm də dinimizin tələblərinə əsasən ərazisində səfirlik yerləşən ölkələr o səfirlik, xarici səfirliklərin əməkdaşlarının binasının təhlükəsizliyinə görə məsuliyyət daşıyırlar. Bütövlükdə Azərbaycan xalqının tələbi bundan ibarətdir ki, bu hadisə obyektiv araşdırılsın, günahkarlara ən ağır cəza verilsin və hər tərəfli obyektiv araşdırmanın nəticəsi Nəticəsi ilə insanlar tanış olsun, xalqımıza bu nəticələr təqdim edilsin. Qanun edici şəkildə bu hadisənin təfərrüatları, digər iştirakçıların olub-olmaması bildirilməlidir. Bu bütövlükdə Azərbaycan xalqının tələbidir və Azərbaycan xalqı da şübhəsiz ki, bu tələbi eləməkdə haqlıdır. Çünki bu misli görünməmiş, nadir hallarda baş verən bir hadisədir və bütövlükdə hamımızı sarsıdan bir hadisədir. Bir də Allahdan şəhidimizə rəhmət diləyirik, yaxınlarına səbir diləyirik.